Gəldər əlli salamadılar, Əlican, bu məqama ki gəlib çatmışsan, bimə niltə, necə gəldin bu məqama çatdın oldun Əli? Əli nə deməkdir, bilirsiniz, uca deməkdir. Bu şair, ərəb şairi şeir yazır, ucalığa baxıb Əlinin adı uca qoymadılar. Ucalığa baxıb Əlinin adını uca qoymadılar. Əliyə baxdılar, gördülər nə qədər ucadır, ondan sonra nəyi ki uca gördülər, yüksək qoydular, gördülər, adını qoydular Əli. Əli özü ucaydı. Əli kimi şəxsiyyət dedilər. Əli, bu məqama gəldin, necə çatdın? Bimə niltə. Cavaba. Kuntu bəvvabən alə qalbi. Qalbimin ağzında qapıcı diyandı. Giriş çıxışa nəzarət elədim. Lazımsız qonaqları qalbə buraxmadım. Lazımsız da danışmadım. Qalbimdən lazım şeyləri çıxmadı çölə.